Azərbaycanda könüllü hərəkatı genişlənir. Ölkədə keçirilən iri miqyaslı beynəlxalq tədbirləri bu hərəkatın üzvlərinin iştirakı olmadan təsəvvür etmək artıq mümkün deyil. Əvvəllər sayı bir neçə yüz olan könüllülər hərəkatının bugün 15 mindən çox üzvü var. Könüllü ordusunun işinin daha effektiv təşkil edilməsinə dövlətin diqqəti böyükdür. Azərbaycanda könüllülər fəaliyyəti uzun müddətdir ki, Azərbaycanda həyata keçirilən müxtəlif yüksək səviyyəli beynəlxalq tədbirlərdə eyni zamanda bizim tələbə təhsil prosesində olan münasibətlərə, gənclərimizin asta vaxtın təşkilində, səmərəli vaxtın təşkilində çox böyük rol oynayır. Mənə elə gəlir ki, Azərbaycanda həyata keçirilən tədbirlərin böyük bir hissəsinin uğuru bizim potensialımızla, bizim gənclərimizlə bağlıdır. Və cənab prezident xüsusi olaraq könüllərə vurğulayır. Bu yaxınlarda həyata keçirilən Avropa oyunları, İslam həmrəyliyi oyunlarında Təşkilat Komitəsinin sədri, birinci vice-prezident Mehriban xanım da dediyi kimi, bizim könüllərimizin fəaliyyəti çox böyük uğurla qarşılanıb. Könüllülük əsasən əhatə dairəsinin və dost çevrəsinin genişlənməsinə yardım edir. Burada qazanılan bilik və təcrübələr karyera inkişafında da böyük rol oynayır. Könüllülük fəaliyyəti mənə çox uğurlar verib. İlk öncə belə deyə bilərəm ki, bütün sahələrdə təcrübə qazanmaq şansı, yeni dostlar, yeni əhatə, yeni uğurlar. Könüllülük fəaliyyəti bizə hər sahədə özümüzü irəli aparmağı, hər sahədə inkişaf etməyi göstərir və mən belə görürəm ki, mən öz işimin professionalı olmaq üçün müəyyən könüllülük təcrübələrindən keçməliyəm və inanıram ki, bu mənə böyük bir kömək olacaq. Əvvəla ətrafım genişlənir. Belə deyim, mən artıq demək olar ki, Azərbaycanın bir çox universitetindən, hətta bura regionlar da daxildir ki, bir çox universitetlərdən tələbələr tanıyıram. Bundan əlavə mən iş təcrübəsi qazanıram. Müxtəlif protokol tədbirlərdə iştirak edirəm. Azərbaycanın, belə deyim, dövlət əhəmiyyətli, beynəlxalq əhəmiyyətli tədbirlərində iştirak edirəm və buradan təcrübə qazanıram və bu mənim üçün çox sevindirici bir haldır. Buna görə də könüllülük fəaliyyəti haqqında sertifikatın verilməsi iştirakçılar üçün böyük önəm daşıyır. Amma sayı minlərlə olan könüllülərə bir-bir sertifikat təqdim edilməsi olduqca çətin və mürəkkəb işdir. Bu səbəbdən bir könüllü təşkilatı yeni onlayn sertifikat portalını istifadəyə verib. Portal hər bir könüllüyə qeydiyyatdan keçərək qısa müddət ərzində sertifikat əldə etmə imkanı qazandırıb. 2015-ci ildə fəaliyyətə başlayanda sadəcə yüzlərlə könüllü var idi və fiziki olaraq biz sertifikatları verməyə yəni rahat idi bizim üçün. Amma indi isə haradasa 15 minə yaxın könüllümüz, aktiv könüllümüz var və biz artıq fiziki olaraq sertifikatları verməyə həqiqətən bəzən elə vaxt olur, gücümüz çatmır hər könüllüyə tək-tək əldən sertifikat verməyə. Bu elektron sertifikat bir ilk idi Azərbaycandakı. Hər bir könüllü hansı tədbirə gedirsə getsin, öz elektron sertifikatın, öz elektron bloqundan əldə edə biləcək. Könüllülər ölkədə beynəlxalq idman və mədəniyyət tədbirlərinin keçirilməsində əvəzsiz rol oynayırlar. Avropa oyunları, Formula 1 Azərbaycan Qran Prisi, Bakı 2017 4-cü İslam Həmrəyliyi oyunlarının keçirilməsi zamanı könüllü əsasda fəaliyyət göstərən gənclər böyük xidmətlər göstəriblər. Xəyali Əziz, Səid Babazadə, Cavid Qədirov, CBC.